Salam əziz şagirdlər, bugünkü dərsimiz 4-cü sinif dərsliyindəndir. Unit 6 time, bölümü 6 zaman, lesson 3, months and dates. Dərs 3, aylar və tarixlərdir. Exercise 1, çalışma 1, match the pictures to the sentences. Şəkilləri cümlələr ilə uyğunlaşdırın. Example, nümunə, picture 1 is D. Şəkil 1 D variantına uyğun gəlir. January is here, yanvar buradadır. Happy, happy New Year's Day. Yeniliniz mübarək. Keçirin növbəti ikinci şəklimizə. Növbəti ikinci şəklimiz uyğun gəlir burada qeyd etmişəm C variantına. C variantı isə burada belədir. February is here, fevral buradadır. Happy, happy Winter Day, qış gününüz mübarək. Üçüncü şəkilə keçirik. Növbəti şəklimiz üçüncü şəkildir. Üç isə I variantına uyğun gəlir. I variantını burada tapırıq. Demək, I variantı burada March is here. Mart buradadır. Happy, happy Women's Day. Qadınlar gününüz mübarək. Baxırıq dördüncü şəkilə. Dördüncü şəkilimiz L bəndinə uyğun gəlir. April is here. April buradadır. Have a wonderful spring day. Gözəl yaz gününüz olsun. 5-ə baxırıq. 5 isə C variantına uyğun gəlir. May is here. May buradadır. The 28th of May. 28 May. Happy, happy holiday. Bayramınız mübarək. 28 May Məhz Respublika günü olduğu üçün burada bayramınız mübarək deyə söylənilir. Baxırıq 6-cı şəkilə. 6-cı şəkil isə burada budur və A variantına uyğun gəlir. June is here. İyun buradadır. Happy, happy Children's Day. Uşaqlar gününüz mübarək. Növbəti 7-ci şəkil. 7-ci şəkilimiz bu şəkildir və uyğun gəlir H variantına. H variantı buradadır. July is here. İyul buradadır. Happy, happy Summer Day. Yay gününüz mübarək. 8-ciyə baxırıq. 8-ci şəklimiz uyğun gəlir B variantına. August is here. Avqust buradadır. Have a wonderful holiday. Gözəl tətillər. Belə deyərik, holiday həm bayram, həm də tətil mənasını verir. Ona görə deyirik ki, yay tətili olduğu üçün, uşaqlar tətilə çıxdığı üçün deyirik ki, have a wonderful holiday. Baxırıq 9-cu şəkilə. 9-cu şəklimiz isə budur. Və 9-cu şəkilə ay bəndi uyğun gəlir. September is here. Sentyabr buradadır. Hooray, ura. Back to school. Məktəbə qayıdır. Have a wonderful day. Gözəl gününüz olsun. Növbəti şəkil 10-cu şəkildir və 10-cu F variantına uyğun gəlir. F variantı isə buradadır. October is here. Oktyabr buradadır. Hooray, ura. Have a wonderful day. Gözəl gününüz olsun. 11-ci şəkilə baxırıq. 11K variantına uyğun gəlir. November is here. Noyabr buradadır. Have a nice autumn day. Gözəl payız gününüz olsun. 12 isə ən axırıncıdır və C variantına uyğun gəlir. December is here. Dekabr buradadır. Santa Claus and New Year Tree. Şaxta baba və yeni ağacı. Have a wonderful day. Gözəl gününüz olsun. Keçirin növbəti səhifəmizə. Növbəti səhifədə sayıdan bəhs edilir. Daha dəqiq desək, sıra sayından bəhs edilir. İngilis dilində say numeral adlanır və say demək var sıra sayları, var miqdar sayları. Miqdar sayları the cardinal numerals miqdar saylardır. The ordinal numerals isə sıra saylarıdır. Və Azərbaycan dilində olduğu kimi miqdar sayları 1, 5, 6, 7, 10 və s. Sıra sayları isə sayların sonuna ıncı, inci, uncu, uncu şəkilsi artırmaqla düzəlir Azərbaycan dilində. Məsələn, 5-ci, 6-cı, 7-ci və s. Bunlar isə sıra saylarıdır. İngilis dilində də sıra sayları şəkilçi artırılmaqla düzəlir, lakin burada bir qədər demək, fərqlilik vardır ki, belə ki, biz İngilis dilində birinci, ikinci, üçüncü deyərkən fərqli bir şəkildə düzəldirik sıra sayını, kökdən dəyişir burada belə dəqiq desə, məsəl üçün birinci deyir istə də first, ikinci də second, üçüncü də third və birin yanında st, ikinin yanında nr, üçün yanında isə ad hərif bir. Qısa şəkildə biz bunları belə qeyd edirik.
Değil mi? 1. 21. 31. 41. 51. vesaireler məhz bu şəkildə düzəlir. Məsələn, the first, 1. The 21st, 21. The 31st, 31. The 41st, 41. vesaire. İkinci deyirik tutalım. The second, 2. 22. deyəcək. The 22nd, 22. The 32nd, 32. The 42nd, 42. vesaire. 3. The 3rd, 23. The 23rd, the 33rd, the 43rd vesaire. Yəni bunlar bu şəkildə davam eləyir. Lakin qalanları isə from 4 to 20, 20 demək 4-dən 20-yə kimi TH şəkildisi ilə düzəldirik. 20 daxil olmaq şərti ilə, 4 və 20 daxil olmaq şərti ilə. Məsəl üçün 5-ci deyəcək, the 5th, the 6th, the 7th, the 8th, the 9th və s. Yenə from 24 to 30, 24, 30, 34, 40 arası, 40-da daxil olmaq şərti ilə, 44, 50-də daxil olmaq şərti ilə TH şəkildisi ilə biz sıra saylarını düzəldəcəyik. 21, 22, 23 fərqli olacaq. 31, 32, 33 fərqli olacaq. Nə cür ki, indi mən izah elədim. Məhz o şəkildə olacaq. 41, 42, 43 də məhz o şəkildə olacaq. Lakin 44 və 50 arası 50 də daxil olmaqla TH şəkildisi ilə sıra sayını düzəldəcəyik. Demək, sıra sayları haqqında bəzi əlavə məlumatlar vermək istəyirəm. Burada da ordinal numeral sıra sayları verilib və verilib ki, sıra sayları müəyyənlik artikli ilə işlənir. Məsələn, the first, the second mütləqdir ki, müəyyənlik artikli ilə işlənsin. Burada da qeyd edilib, birinci, ikinci, üçüncü fərqli şəkildə, the first, the second, the third fərqli şəkildə. Lakin dördüncü gördüyünüz kimi TH şəkildisi vasitəsilə the fourth, the fifth və s. TH şəkildisi ilə düzəlir. Burada bir qaydanı sizə izah etmək istəyirəm və bu hansı qaydadır? Sonu O ilə bitən sayların sıra sayını düzəldərkən, TH artırarkən U hərfi I hərfinə çevrilir və ona ETH şəkildisi artırılır. Məsələn, 20, 20 deməkdir və sonu U ilə bitir və ona TH şəkildisi artırarkən kökdə müəyyən dəyişikliklər olur. Məsəl üçün, U hərfi I-ya çevrilir və ona ETH hərf birləşməsi ilə sıra sayı düzəldirik. Hərf birləşməsi artıraraq sıra sayını ilə düzəldirik. 20-ci. Və baxırıq dərsimizin sonuna, daha doğrusu ardına baxırıq. Növbəti çalışmamız ikinci çalışmadır. Ask your partner questions about dates. Dostunuzdan tarixlər haqqında suallar soruşun. Use a calendar, kalendardan, yəni təqvimdən istifadə edin. Example verilir. What is the date today? Bugün hansı tarixdir? It is the 1st of January. Yanvarın biridir. What day is it today? Bugün nə günüdür? It is a New Year's Day today. Bugün yeni il günüdür və növbəti tarixlərdə məhz bu şəkildə yazmalıyıq. Növbəti tarixləri mən burada qeyd etmişəm. İkinci Novruz bayramı ilə bağlı olan tarixdir və sual verilib. Burada daha doğrusu vermişəm. What is the day today? Bugün hansı tarixdir? It is the 20th of March. 20 martdır. What day is it today? Hansı gündür? It's Novruz holiday. Novruz bayramıdır. Növbəti, what is the day today? Hansı tarixdir? It is the 3rd of November. 3 noyabrdır. What day is it today? Bugün hansı gündür? It's my sister's birthday. Bu mənim bacımın doğum günüdür. Yəni həmin tarixdir. What is the day today? Hansı tarixdir? It is 22nd of April. 22 apreldir. What day is it today? Hansı gündür? It is the Earth Day. Yer kürəsi günüdür. Növbəti üçüncü çalışmada nədən bəhs edilir? Look at the examples and write the dates in words in your notebook. Demək, misallara baxın. Dəftərinizdə tarixləri söz şəklində yazın. Və burada bir example verilib. 17 dekabr, the 17th of December. 17 dekabr məhz demək söz birləşməsi şəklində yazılıb. Və aşağıdakılar qeyd etmişəm. Gəlin baxaq. Növbəti tarix yanvarın
3-ü the 3rd of January qarşısından qısa şəkildə yazmışam mötərizədə. 13 fevral the 13th of February. 21 Mart the 21st of March. 12 April the 12th of April. Burada bir qaydanı izah edim. Burada dəyişiklik oldu. Çünki yadınızdadırsa 12 sözündə bir dənə V hərfi var idi. Və TH artırılarkən burada müəyyən dəyişikliklər oldu. V F hərfinə çevrildi. Və burada bir İ hərfi düşdü. 12th of April. The 12th of April məhz bu şəkildə yazılır. 30 May. The 30th of May. 30 May deyərkən burada bayaqki qaydaya əsasən 30 sözünün sonunda Y hərfi aya çevrildi və ona E, T, H hərfi birləşməsi artırdıq və sıra sayı düzəltdik. Deyirik ki, 30 May, the 30th of May. Sonra 19 iyun, the 19th of June. 11 iyul, the 11th of July. 24 August, the 24th of August. 15 sentyabr, the 15th of September. 18 oktyabr, the 18th of October. Noyabrın 7-si, the 7th of November. Ve dekabrın 31-i, the 31st of December. Ve karşılarından, demek kısa şekilde onların yazılış formalarını, kısa şekilde necə yazmaq lazımdırsa onları qeyd etmişəm. Növbəti qrammatika bəhsidir. Qrammatikada nədən söhbət gedir? Biz prepositionlar haqqında, söz önlər haqqında əvvəlki dərslərdə danışmışdıq. In, on, at söz önləri haqqında, in içində, on üstündə, üzərində, at və yanında, at yanında mənasını bildirir. Demək, bunların lakin bu mənalardan başqa işlənmə qaydaları da vardır ki, dadə mənalarını da verirlər. Tutalım ki, deyirəm, səhər deyirəm, in the morning, məhz morning-in qarşısında in sözün işlənəcək. Sonra ayların qarşısında, tutalım deyirəm, in August, avqustda, tutalım deyirəm, oktyabrda, in oktober, in november və s. Fəsillər qarşısında da in sözün işlənir. In winter, in autumn, in summer, in spring və s. İllər qarşısında 2019-da deyərkən in 2019 mütləq in sözün işlənəcək. Sonra keçirik 10 söz önünə. 10 söz önü həftənin günləri qarşısında işlənir. Məsəl üçün on Sunday, on Monday, on Tuesday və s. Və bayaq qeyd etdim ki, ayların qarşısında məhz in sözünü işlənir. Lakin ayların dəqiq vaxtını, tarixini göstərərkən, tutalım deyirik ki, 31 oktyabr bu zaman onun qarşısına in deyil, on sözünü işlənəcək və burada qeyd olunub. On the 31st of October, 31 oktyabr. Sonra axşam deyərkən, at night, bunu bir dəfəmlik yadda saxlamaq lazımdır. At Christmas, Christmas da at the end of May, mayın sonunda tutalım deyirəm ki, oktyabrın sonunda at the end of October, at the end of November, at the end of December və s. ayların sonunu göstərərkən at sözündən istifadə edəcək. Növbəti çalışmamız use in, on and at with the words in the box. Qutudakı sözlərlə in, on və at sözünün işlədin. Burada example verib, birinci sözü yazıb, qeyd edib və I olduğu üçün onun qarşısında in sözünü işləndi. In October və digərlərini isə, gəlin baxaq, digərləri necə düzəlir? Mən burada qeyd etmişəm. October yazılıb artıq, qeyd etdim. Sonra həftənin günü gəlir, on Tuesday, həftənin günləri qarşısında on sözün işlənir. Sonra isə il gəlir və illərin qarşısında dedik ki, in sözün işlənir. In 2007, 2007. Sonra dedik ki, fəsillərin qarşısında in sözün işlənir, in spring. Sonra in the evening, in the morning, burada qeyd etmişəm. Sonra at night, qeyd etdik ki, night-in qarşısında at sözün işlənir. Axşam. Sonra növbəti 8-ci isə ay verib, lakin tarix verib. Ona görə də biz 10 sözün işlənəcək. On the 1st of September. Əgər tarix olmasaydı, deyərdik in September, lakin tarix verildiyi üçün on the 1st of September. Sonra həftənin günü on Thursday.
Sonra Novruz holiday, on Novruz holiday növbəti tarix verib və il verib, daha doğrusu in 2019 belə deyəcəyik. Sonra qış, qışda deyərkən in winter. Biz qeyd etdik ki, bayaq fəsillərin qarşısında məhz in sözünü işlənir. Demək, dərsimizin birinci hissəsini bitirdik. Növbəti hissədə görüşənə dək. Goodbye.